İnqilab müəllim, deyirsiniz ki, bölgə mediası Azərbaycan mediasının ögey evladıdır. Yəni bu medianın inkişaf agentliyi yarandıqdan sonra mı bu ögeylik davam edir? Məsələ buradadır ki, Vüqar Səfərli kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun rəhbəri olduğu müddətdə həqiqətən də Azərbaycan mediası arasında ayrı seçkilik və xüsusən də kimlərinsə tapşırığı ilə hansısa saytlara, hansısa özünü media kapitanı hesab edənlərə çox geniş maliyyə imkanları ilə dəstək verdilər. Və təbii ki, Vüqar Səfərlinin cinayət əməlləri ortaya çıxandan sonra həmin o media kapitanları da başladılar Vüqar Səfərlinin əleyhinə danışmağa, təbii ki, özlərini haqlı hesab eləməyə, Əli Həsənovun necə deyərlər, o ətrafında dolanmaqdan ötürü bəlkə də 50 adama xahiş eləyən adamlar Əli Həsənovla yaxında dur, bununla bir dəfə foto çəkdirmək dırnaqarası şərəfinə nail olmaq istəyən adamlar sonradan Əli Həsənovu da baltaladılar. Təbii ki, Əli Həsənov eyni zamanda Kütləvi İnformasiya Vasitələrinə Dövlət Dəstəyi Fondunun o zamanki cirakçı direktoru Vüqar Səfərli Azərbaycan mediasının bel sütununu sındırdılar. Məhz həmin o ögey münasibət Azərbaycan mediasının ögey övladı olan bölgə mediasının o ilkin o rüşeyimləri həmin dövrdə quruldu. O mühit o vaxta formalaşdı və biz ümid elədik ki, media agentliyi yaranandan sonra bu Vüqar Səfərlinin yolu ilə getməyəcəkdir. Həmin onların o komsomol təfəkkürü, onların o bürokratik yanaşmaları, onların o inzibati amili sistemində mətbuata yanaşma tərzləri dəyişəcəkdir. Düzdür, medianın inkişafı agentliyi bugün hüquqi baxımdan bir sıra addımlar atıbdır, hüquqi baza formalaşdırılıbdır. Təbii ki, o hüquqi bazada da bəzi çatışmayan tərəflər var, bu artıq necə deyirlər, keçmişdə qaldı və ümid edir ki, yaxın gələcəkdə hər bir qanunun təkmilləşməsi necə ki, gündəmdədir, zaman-zaman olur və ümid edirəm ki, media haqqında qanun da dövrün tələblərinə uyğunlaşdırılacaq. Eyni zamanda Azərbaycan Respublikasının anayasasına, konstitusiyasına uyğun şəkildə o qanunun tələblərinin belə deyək, daha humanistləşdirilməsi və medianın azadlığının təmin olunması baxımından imkanları genişləndiriləcək. Və bugün hazırki vəziyyətdə o ögey münasibət təəssüf ki, davam edir. Yəni, biz hələ də ümid edirik ki, bölgə mediasına olan münasibət dəyişəcəkdir. Baxın, il ərzində medianın inkişafına yönəlik, eyni zamanda müxtəlif səpkili, müxtəlif mövzulu treninqlər, seminarlar, görüşlər, konferanslar, bunların böyük əksəriyyəti, deyərdim ki, 99% paytaxtın payına düşür. Sanki müəyyən bir layihə çərçivəsində əgər həmin o donorun tələbi varsa, bölgə mediasına bu məsələ müzakirə olmalıdır, bölgədə bu tədbir keçirilməlidir, o zaman onlar üst tuturlar bölgələrə. Amma digər məsələlərdə bölgə hər zaman diqqətdən kənarda qalır. Və nəzərə alsaq ki, bugün bölgə mediası əsas etibarilə iki cəbhədə formalaşıbdır. Biri icra hakimiyyətlərinin mətbu orqanı olan, deyək ki, rayon icra hakimiyyətlərinin qəzetləri, hansı ki, onlar bugün icra hakimiyyətlərinin çətirinin altındadır və onların maliyyəsizliyi birbaşa həmin müvafiq qurumdandır və təbii ki, biz onlardan nə tənqid gözləyəsi deyilik, nə cəmiyyətin, vətəndaşın hər hansı bir formada üzləşdiyi problemin müzakirəsini görəsi deyilik. Çünki onlar daha çox həmin icrabatçılarının təriflənməsinə, onların nə bilim palas-palas yazılarını verirlər və təbii ki, bugün Azərbaycanda çap media olan münasibət də hər kəsə bəllidir və onu oxuyan adamlar da yoxdur. Təbii ki, söhbət sadə vətəndaşlardan və oxuculardan gedir və bugün onlar yalnız paylanır idarə müəssisə təşkilatlara. O idarə müəssisə təşkilatlardan da ola bilər ki, bir-iki nəfər kimsə o qəzetin üzərinə baxsın. Sonra təbii ki, o qəzetin aqibəti hər kəsə bəllidir, cırıb tullayacaqlar və yaxud da hansısa bir əşyanı bükmək üçün istifadə edəcəklər. Və bugün o media orqanları, əgər inkişaf istəyirlərsə, təbii ki, icra hakimiyyətinin də bu məsələdə rolu olmalıdır. Onların elektron versiyaları hazırlanmalıdır. Və bir də qaldı müstəqil fəaliyyət göstərmək istəyən və yaxud da ki, müstəqil fəaliyyəti az çox ortaya qoya bilən media orqanları. Təbii, burada söhbət hər hansı bir agentlikdən və yaxud da ki, bir xəbər portalından, hansısa bir saytdan gedir. Bunlar da bölgədə azdır. Amma buna rəğmən bugün media agentliyi təbii ki, o reyestrə düşməkdən ötürü müvafiq qanunvericiliyə əsasən qaydalar var. Amma o qaydaların bugün hər birisinin tətbiq olunması, icra olunması, o qaydaya uyğun şəkildə müraciətin edilməsi bölgə mediası üçün hələ ki, əlçatan deyil. Nəzərə alsaq ki, minimum 3 nəfərin müqavilə ilə işi olmalıdır. Ölkədəki minimum həqqi həddini götürsək, deməli, ən azından hər bir saytın ayda bir əlavə, belə deyək, bir 2000 gəliri olmalıdır ki, o 3 nəfəri saxlaya bilsin və yaxud ki, digər problemləri həll eləyə bilsin. Bu da bölgədə demək olar ki, Azərbaycanın bütün bölgələrində bu missiyanı həyata keçirə biləcək
bir maksimum 2 sayt ola bilər və mən bilmirəm ola bilsin ki də bəlkə say artıq olan da var, bəlkə heç yoxdur da belə bir saytda. Çünki bütün hallarda mövcud olan saytlar normal fəaliyyət göstərən peşəkar səviyyədə və yaxud da peşəkarlığa yaxın səviyyədə fəaliyyət göstərən saytlar da yalnız həmin təsisçilərin özünün imkanları hesabına ayaqda qalır. Bunlar yalnız bugünkü informasiya bazarında, informasiya məkanında bu və ya digər formada informasiya paylaşımlarını edirlər. Amma biz uzaq tarixə yox, yaxın tarixə baxsaq görək ki 44 günlük savaş dönəmində bölgə mediasının fəaliyyəti heç də paytaxt mediasından geri qalmadı. Biz də o informasiya savaşında maksimum dərəcədə çalışdıq. İstər bölgədə fəaliyyət göstərən saytlar olsun, istər bölgədə fəaliyyət göstərən bölgə müxbirləri olsun, istərsə də bölgədə fəaliyyət göstərən televiziyalar olsun. Bunlar da hər birisi bu informasiya savaşında kifayət qədər aktiv şəkildə çalışdılar. Amma gəlin baxaq görək, bu gün bölgə mediasının inkişafına yönəlik media agentliyinin, mətbuat şurasının və digər qurumların hər hansı bir layihələri varmı? Yoxdur, mən görmürəm. Və yaxud da ki, bölgə mediasına müəyyən bir müddət üçün, hansısa bir güzəşlərin tətbiq olunması üçün bir sənəd hazırlanıb mı? Yoxdur. Bugün həmin o reyestrə qəbul olunma baxımından hesab edirəm ki, bölgə mediasına olan münasibətdə bir qədər yumuşaldılma olmalıydı. Deyək ki, orada işçi sayı ilə bağlı və yaxud da ki, digər məsələlərlə bağlı bölgə mediasına bir güzəşt olmalıydı. Amma hər kəsə bəllidir ki, bugün bölgədə fəaliyyət göstərən heç bir media qurumu, media agentliyinin hazırki tələbləri, hazırki şərtləri çərçivəsində o reyestrə qəbul ola bilməyəcəklər, reyestrdən keçə bilməyəcəklər və təbii ki, bir müddətdən sonra çıxış bunlar hamısı çıxış yolu yalnız yeni bir konseptual sənədin hazırlanmasını labüd eləyir. Bu məsələdə təkcə media agentliyində oturan şəxslər özlərinin, necə deyirlər, təkcə öz düşüncələrində olanları yansıtmamalıdırlar. Azərbaycanda kifayət qədər peşəkar media mütəxəssisləri var. Burada söhbət həmi, belə deyək, Universitetdə çalışan, yəni Bakı Dövlət Universitetində jurnalistikadan dərs deyən, Slavyan Universitetində jurnalistikadan dərs deyən kifayət qədər mütəxəssislər var, müstəqil media ekspertləri var. Bunların da iştirakı ilə geniş bir toplantı keçirilməlidir, bölgə mediasının təmsilçiləri dəvət olunmalıdır və bölgə mediasının inkişafını təmin edə biləcək, onun inkişafına dəstək verə biləcək bir sənəd hazırlanmalıdır. Ola bilər ki, bu təşəbbüs mətbuat şurasından gələ bilər, ola bilər ki, bu təşəbbüs media agentliyindən gələ bilər, amma nəzərə alsaq ki, bugün daha çox dövlətin media ilə bağlı hüquqi fəaliyyətlərini həyata keçirən qurum media agentliyidir. Ona görə də birinci növbədə bu məhz söz gedən agentliyin üzərinə düşür bu məsuliyyət. Çünki Mətbuat Şurası qeyri-hökumət təşkilatı funksiyasını yerinə yetirir və bu nöqteyi nəzərdən düşünürəm ki, hər iki qurum, hətta bura dəvət edə bilərlər Azərbaycan Jurnalistlər Birliyini, digər jurnalist təşkilatlarını və qeyd elədiyim kimi, deyək ki, Qulu Məhərrəmlinin, Rüstəm Əliyevin və yaxud da ki, Cahangir Məmmətlinin, Sevinç Əliyevanın bir neçə adını sadalaya bilmədiyimdə hansı ki şəxslər var, media ekspertləri var. O adamların iştirakı ilə geniş bir toplantı keçirilməlidir, təkliflər dinlənilməlidir, təkliflər qeyd alınmalıdır və bir konseptual sənəd hazırlanmalıdır. O zaman sual eləyəcəklər ki, yox, qanun medianın belə deyək, fəaliyyətini hansısa bir belə deyək, hissələrə bölmür. Baxış birdir. Bugün biz ümumilikdə Azərbaycan mediasının inkişafını istəyirik. Əgər ümumilikdə Azərbaycan mediasının inkişafını istəyiriksə və burada qanun ayrı seçkiliyə yol vermirsə, o zaman niyə reallıqda ayrı seçkiliyə yol verirsiniz? Və belə olan halda yeganə çıxış yolu bölgə mediası ilə bağlı müəyyən bir sənədin hazırlanmasını labüd eləyir və mən ümid eləyirəm ki, media agentliyi bununla bağlı bir düşünəcəkdir. Bugün orada çalışan peşəkar insanlar da var. Düzdür, mediadan müəyyən mənada uzaq olan, sonradan o quruma gələn şəxslər də var, amma onlar da artıq bir müddət o medianın içərisindədirlər və idarə etmədə artıq bəzi detalları bilirlər və eyni zamanda ümumi Azərbaycan mediasının real mənzərəsini bilirlər. Bir daha qayıtmaq istəyirəm söhbətimin əvvəlində səsləndirdiyim fikrə. Ramiz Mehdiyevin dönəmində Ələsənovun dönəmində və təbii ki, Ələsənovun çətirinin altında olan Vüqar Səfərli kimi qeyri peşəkarların, Vüqar Səfərli kimi bürokratların bir müddət Azərbaycan mediasının inkişafı adı altında Azərbaycan mediasının uçurumun dibinə yuvarladılar. Onlar nə? Ölkə xaricində Azərbaycan dövlətinin milli maraqlarının qorunması baxımından informasiya savaşında aktiv iştirak edə bildilər, nə də ölkədə təbliğat maşını funksiyasını yerinə yetirən informasiyaların bölünməsində iştirak edə bildilər. Onlar yalnız müəyyən şəxslərin maraqlarına uyğun xidmət elədilər. Onların maraqlarına uyğun çərçivədə mediada bir bölgülük yaratdılar. Kimlərinsə sifarişləri yerinə yetirildi, kimlərsə mediada məqsədli şəkildə vuruldu, kimlərsə mediada məqsədli şəkildə ona bir az qala qəhrəman obrazı yaratdılar, ona bir fədai obrazı yaratdılar. Amma son nəticə, son təhlil onu göstərdi ki, xeyr, xərclənən milyonların hamısı şəxsi ciblərə getdi,
xərclənən milyonlar havaya sovruldu. Şəxsən həmin o milyonlar kimlərinsə özlərinin şəxsi problemlərinin həllinə yönəldi və burada itirən Azərbaycan mediası. Yer gəlmişkən bu jurnalistlər üçün tikilən bina ilə bağlı da öz fikirləri. Bu məsələ bugün aktuallığını qoruyub saxlayır. Nəzər alsaq ki, Azərbaycan dövləti, Azərbaycan dövlətinin rəhbəri medianın media subyektlərinin, eyni zamanda jurnalistlərin sosial-iqtisadi vəziyyətini yaxşılaşdırmaq üçün çox mühüm bir addım atdı. Düzdür, bizim ölkədə bəzi şəxslər buna qarşı çıxdılar ki, bu medianı ələ baxım öyrədir, bu medianı aslı vəziyyətə salır, bu medianı dövlətin yanında gözü kölgələyir. Amma mən bu fikirlə razı deyiləm. Niyə? Baxın, Avropanın ən inkişaf eləmiş ölkələri, xüsusən də Skandinaviya ölkələrində dövlət mediaya külli miqdarda vəsait ayırır. Norveçdə də, Danimarkada, Finlandiyada, İsveçdə və digər ölkələrdə. Bizdəki qədər məbləğ yox, bizdəkindən 10 qat artıq məbləğ ayrılırlar. Və onlar o medianın inkişafını təmin eləməkdən ötürü, medianın gələcəkdə öz bazarını qurması üçün, reklam bazarına girməsi üçün, onun əlçatanlığının təmin olunması üçün, onların işçilərinin təminatının, texniki təminatının həyata keçirilməsinə dəstək verir. Amma bu o anlama gəlmir ki, onlar sabahları hökumətin bu və ya digər formada hansısa bir qüsurları olacaq, onu gizləyəcəklər, belə bir şey yoxdur. Onlar tənqidlərini dirgirlər, sağlam rəqabət taparırlar, sağlam tənqid deyirlər, təbii ki, qərəzçiliyə yol vermirlər, siyasi sabotajlığa yol vermirlər, dövlətin maraqlarına uyğun çərçivədə, amma cəmiyyətin mövqeyini daha çox öndə tutmaqla, xalqın mövqeyini öndə tutmaqla o media qurumları müstəqil şəkildə fəaliyyət göstərir. Amma bizdə bir tendensiya formalaşıbdır. Sanki bir psixoloji baskı kimi bugün Azərbaycan mediasının üzərinə getdilər ki, yox, əgər tənqid yazan jurnalistlər bugün jurnalistlər binasında ev veriblərsə, o heç vaxt tənqid yazmayacaq. Ola bilər o jurnalistin özünün şəxsi baxışından, o jurnalistin özünün düşüncə tərzindən irəli gələn bir hallar var. O düşünür ki, dövlət mənə burada ev veribsə, mən susmalıyam. Xeyr, jurnalistin işi cəmiyyəti normal informasiya ilə təmin eləməkdir. Jurnalistin işi cəmiyyətdə gedən proseslərə dəqiq şəkildə, qərəzsiz şəkildə izləməlidir, onu cəmiyyətə təqdim eləməlidir, cəmiyyətin problemlərini işıqlandırmalıdır. Çünki bu cənab prezidentin özünün təklifidir ki, media cəmiyyətin güzgüsüdür. Media cəmiyyətdə olan çatışmazlıqları, məmur özbaşınalıqlarını təqdim eləməlidir. Və mediada bu funksiyanı cəsarətlə, ləyaqətlə davam etdirməlidir. Və bu jurnalistlər binasının, əgər iki jurnalistlər üçün iki mərhələdə bina tikilib istifadəyə verilibsə və bugün o jurnalistlərin mənzil təminatı yaxşılaşdırılıbsa, bu müsbət aldı. Düzdür, Ələsənovun vaxtında jurnalist olmayan kiminsə sürücüsü, kiminsə bacısının əri, 5 dənə evi olanlara birinci mərhələdə evlər verdilər. Yəni burada belə deyək, şəffaflıq təmin olunmadı. İkinci də qismən təmin olundu, amma üçüncü binada bugün artıq bir dəyişiklik var. Vüqar Səfərli yoxdur, Ələsənov yoxdur, yeni bir qurum formalaşıbdır, onun başına gənc bir kadr gətirilibdir. Hər kəsində ümidləri onadır ki, bəli, bugün Əhməd müəllimin simasında media agentliyi həmin bu prosesləri bundan sonraki mərhələdə şəffaf aparacaq. Təbii ki, mənim də daxilində bir inan var ki, bu köhnə bürokrat deyil, bu kommunist təfəkkürlü adam deyil, bu komsomol məktəbi keçməyibdir, bu adam müasir dünyanın gedişatını bilir, informasiya siyasətinin mahiyyətini bilir, ən azından hüquqşünas bu məsələnin hüquq aspektlərini bilir. Və bugün kiminsə hansısa bir qrupun ortaya çıxması və üçüncü binanın yox bu şəhid ailələrinə verilsin, bu qazilərə verilsin, jurnalistlərə bu ev verilməsin, hesab edirəm ki, burada iki ciddi mənfi yanaşma var, qüsurlu yanaşma var. Bir, bu ölkə prezidentinin sərəncamı ilə də, demək siz ölkə prezidentinin sərəncamına qarşı çıxırsınız. İkinci, ölkə bağçısının bilavasitə rəhbərliyi ilə, bilavasitə onun göstərişi ilə Azərbaycanda şəhid ailələrinin, qazilərin, müharibə iştirakçılarının sosial-iqtisadi vəziyyətinin yaxşılaşdırılması üçün evlər tikilibdir. Bugünə qədər 11 minə qədər əlil şəhid ailəsinə mənzil verilib və dövlət bundan sonra da bu addımların davam etdir. Hələ bu ilin axırına qədər bəlkə də mindən yuxarı mənzilin verilməsi gözlənilir. Belə olan halda həm də bu dövlətin məhz o həssas təbəqədən olan şəxslərə tətbiq elədiyi, hansı ki, belə deyək, çox mühüm bir dəstəkdir, o dəstəyi də şübhə altına almaqdır. Bugün dövlət zaten imkanları var, dövlət zaten həmin binaları tikib şəhid ailələrinə, qazilərə verə bilir. Digər tərəfdən dövlətin başqa bir imkanları da açılıbdır ki, yeni salınmış köçkünlər üçün qəsəbələr, eyni zamanda o qəsəbələrdən ki, məcburi köçkünlər köçürülür, artıq Qarabağa böyük qayıdışın artıq bir mərhələsi başlayıbdır. O boşaldılmış binalar da avtomatik olaraq növbəli şəkildə sonrakı mərhələdə şəhid ailələrinə, qazilərə və müharibə iştirakçılarına veriləcəkdir. Yəni bu imkanların olduğu halda jurnalistlər üçün üçüncü binanı da durub bir qrup şəxsin ortaya düşməz ki, yox, biz müraciət edirik ki, bu verilsin şəhid ailəsinə, qazilərə, hesab edirəm ki, bu yanlış yanaşmadır. Bu məqsədli şəkildə bu sahədə bir ajotaj yaratmaqdır. Məqsədli şəkildə təxribatçı meyilləri gücləndirməkdir və bugün o ev növbəsində gözləyən jurnalistlərin dövlətə yönəlik müxalif bir düşüncəsini formalaşdırmaqdır. Və mən ümid edirəm ki, məhz bu illəri həmin bina həqiqətən də haqqı çatan,
bugün o eve ihtiyacı olan jurnalistlere veriləcəkdir. Təbii ki, bölgə jurnalistleri həmişə olduğu kimi bu prosesdən kənardadır. İndi ola bilər yaxın gələcəkdə bölgədə hansısa bir jurnalistlerin çox olduğu müəyyən şəhər və rayonlarda bu qəbildən olan addımlar atılsın. Amma bütün hallarda bizim paytaxtda olan həmkarlarımızın hesab edirəm ki, haqqı çatanları məhz o jurnalistler binasındakı evlərlə təmin olunmalıdır və jurnalistlerin də və eyni zamanda xeyli sayda tanınmış ziyalıların da bununla bağlı ölkə başçısına müraciətlər var. Mən ümid edirəm ki, yaxın günlərdə elə bəs media, mətbuat günü ərəfəsində bu addım, necə deyirlər, reallığı özündə əks etdirəcəkdir və bu problemin çözülməsi, bu ziddiyyətli məqamlardan qaldırması üçün mütləq bir qərar qəbul olunacaqdır. Çox sağ olun, müsahibəyə görə. Təşəkkür edirəm, sağ olun.